Şəmkir rayonunun Çınarlı kəndində yerləşən uşaq bağçası yanıb. Hadisə gecə saat 4 radələrində baş verdiyindən xəsarətsiz ötüşüb. Ancaq tərbiyə müəssisəsinin binası tamamilə yararsız hala düşüb. Gözətçinin çağırışından sonra əraziyə yanğın söndürmə briqadası gəlsə də 270 kvadrat metr bir mərtəbəli uşaq bağçasının 250 kvadrat metr sahəsi tam yararsız hala düşüb. Saat 7-8 yarısı olardı. Sinif yoldaşım gələndə dedi. Dedi, mən gələndə gördüm ki, kırışaları tutub yanırdı. Hamı vedrələrlə su daşırdı. Söndürməyə çalışırdılar. Şiferlər tutub gördüyünüz kimi taxtalar zat yanmışdı. Binadakı yanar konstruksiyalarla yanaşı bütün əşya və inventarlar da sıradan çıxıb. Səhər saatlarında övladlarını bağçaya gətirən valideynlər gözlənilməz mənzərə ilə qarşılaşıblar. Səhər nəvəmi gətirəndə gəldi ki, yanıb. Dedilər, saat 4-də pazar olubdur. Biz də səhər gəldik ki, uşağı gətirək bağçaya gəldik ki, bax, belə bir hadisə olub, bağça yanıb, belə bərbat vəziyyətdə. Baş vermiş hadisə ilə bağlı rayon rəhbərliyi kəndə gələrək vəziyyətlə yerində tanış olub. Artıq bağçanın fəaliyyətini davam etdirməsi üçün tədbir də görülüb. Bizi müvəqqəti olaraq icra nümayəndəsinin birinci mərtəbəsinə yerləşdirəcəklər. Uşaqlar. Olaraq, bəli. Ki, dayanmasında iş, yəni ki, 13 nəfər işçimiz var, uşaqlarımız. Neçə uşaq var? İki qruplu bağçadır, 35 nəfərlik. Faktla bağlı aidiyyatı qurumlarda araşdırma aparılır.